kim bir gün Şəaban ayından oruç tutsa Peyğəmbər buyurur cənnət ona vacib olar. İmam Sadiq əleyhissalam buyurur ki, elə ki Şəaban ayı gəldi. İmam Zeynelabidin əleyhissalam səhabələrini topladı. Hamsını topladı. Dedi ey mənim əshabım, heç bilirsiz bu nə aydır ki Şəaban ayı daxil olub. İnsan doğurdan da insandırsa görə bilsin də hansı ayda yaşayır başqa canlılardan fərqi budur da insanın. Bilirsiz nə ayıdır? Ay dəyişib, bu da bir düşünsün ki, bu nə ayıdır? Yoxsa aylar keçsin, o biri canlılar necə gəzər, dolanır, otlayır, yeyir, içir, bilmir axı o nə ayıdır. Bu da bilmir. Ona görə İmam səccə toplayırdı ki, siz insansınız, biz insanıq. Bilirsizmi hansı ay daxil olur? Şəaban ayı. Bu Şəaban ayıdır və peyğəmbər buyurub İmam Səddəddin sözü Cəban Şəb, mənim ayımdır. Bu ayda peyğəmbərin diqqətini cəlb etmək və Allah'a yaxınlaşmaq üçün oruç tutun. İmam Səddəddin buyurur. And olsun o Allah'a ki Əli ibn Hüseynin canı onun əlindədir. Atam Hüseyn ibn Əlidən eşitmişəm. O da atası Əmirəl-Müəminindən bu sözü nəql edir ki Hər kəs Şaban ayında peyğəmbərin məhəbbəti və Allah'a yaxınlaşmaq üçün oruç tutsa, Allah da onu sevər və qiyamət günündə kəramətinə yaxın edir və cənnəti ona vacib edər. Cənnət ona vacib olar. Bacardığınız qədər, nə qədər gücünüz çatır, bu ay hələ qabağdadır. Bacardığınız qədər bu ayda oruç tutun. Nə qədər gücünüz çatır. 1 gün, 2 gün, 3 gün, onndan daha çox nə qədər bazarırsınız. Bəzi adamlar da bir ay tutur. Gücü o qədərdir. Bu ayda oruç tutmaq çox əhəmilidir. Bu ayı necə keçirmək çox əhəmilidir. Mübarək Ramazan ayındakı vəziyyətimiz bu ayı necə keçirməyimizdən asılıdır. Çox təsiri var Ramazan ayına. Çox təsiri var. Amma özünüzü çox yükləməyin. Sevgiciylən əməl eləyin. Özünüzlə mübarizə aparın, amma tutumunuz qədər. Hələ havaya düşüb tez özünüzü yükləməyin. İbadət cərəyət tutumu qədər olsun insanın. Vacib ibadətdən əlavə ibadətlər. Tutumu müəyyən elədim. İlahi gücüm buna çatdı. Mən də bunu elədim. Çox şey verərlər buna. Bu gün hər gün istiqfar eləmək bəyənilir. Hər gün imkanınız olsa 70 dəfə bu zikri deyə bilərsiz. Əstağfirullah və əsəluh tövbə. Çox asan zikirdir. Əstağfirullahə və əsəluh tövbə. Yəni istiqfar edirəm, bağışlanmaq istəyirəm və sənin də mənə tərəf dönməyini istəyirəm. Allah mən sənə tərəf gəldim, sən də mənə tərəf gəl. Sən bunu deyəsən, Allah dil elə mən gətirdim səni özüm gətirdim özüm deyiləm sən mənə tərəf dönməmiş mən döndüm ki sən gələ bildin amma sən belə demən deyilə. dinən əstəğfurullaha və əsəlütəvba istighfar halında oldu istighfar halı gözəl haldır yaxşı ki birinci xutbə mənim köməyimə çatır bunları sizə ona görə şərh eləmirəm istighfar halı bəndəliyin halıdır təvazökar hal insan Allah qarşısında biraz baş aşağı olanda Allah onun başını ucaya qaldırır bəndəlik halı istighfar halıdır İnsan bəndədisə Allah da Allah'ın huzurunda təvazökar gəzir. Nə qədər mərhəmân danışır günahçılarla. Baxın Qurani-Kərimə. Ya <yüklərdə> ibadiellezine asrafu ala anfusihim. Adama ləzzət elir, müraciət elir, ləzzət eləyir. Ey özünə zülm edən bəndələrim. Bəndələrim sözünə baxın, ey bəndələrim. Yəni ey oğladım oğlum ya ibadiallezine asrafu ala anfusihim yani siz bəndəlikdən qaçdınız mən sizi bəndəlikdən çıxartmadım siz mənimsiniz mənim bəndələrimsiz la taqnatum min rahmatillah allahın rəhmətindən ümidsiz olmayın innallaha yagfiruz zunuba jamia allah bütün günahları bağışlayır bundan artıq nə desiniz sizə nansə dinləm bizi çağırsın Allah günahkarlarla bir alimdən eşitmişəm bu sözü. Çox mənə təsir eldi. Bir dəfə də qədər gecəsində demişəm. İndi də qismətli olsa deyərəm yenə. Nolar ki, təkrar orada da deyərəm. İndi də deyirəm. Deyir o qədər mehribandandır günahkarlarına. O qədər vəddlər verir günahkarlara ki, böyük insanlar görür, tamaha gəlir. Hamısı özünü aparır salır günahkarların cərgəsinə. Görürsüz günahkarlarla çox xoş danışır axı. Odur ki gedirlər başqa şeylərə yox. Dirlər ilə biz də salağ özümüzü bu cərgiyə, bunlara çox şey verirlər. Fikir verirsiniz? Buna görə övlüyallar ən günahkarların e, dili ilə danışırlar Allahla. Çünki görür ki bunlara nəsə xass xüsusi mərhəməti var. Peyğəmbər də deyir gedim məndə onların zərgəsinə özümü salım. Hər halda salam da elə deyir. İmam Səddiq də elə deyir. Bütün övlüyallar günahçılara o qədər nəvaziş edir ki, böyülər heç biri demir mən böyüyəm. Deyirlər mən günahçıram, ən günahçıram mənəm. Görürsüz o günahçılara mərhəmandır. Ona görə hamı günahkar olmaq üstündə davo eləyir bir-birindən belə deyə. Günahkar olmağını qəvardır. Bu dəstəyə daxil eləyir özünü. Bu ayda sədaqə vermək çox gözəldir. İmkanınız olan qədər çalışın başqalarına faydalı olasınız. Haş elirəm sizdən qısa ömürdür. Pulu pul üstə yığmayaq. Xərcləməkləm azalmır, vallahi azalır. Heçcəs pulu düz xərcləməklə kasıb olmayıb. Kim ki qorxur verə Ramazanlar, vallahi inanmıyam. Bunun xəzinənin sahibi odursa, deyirsə buna ver, yüzü ola bilər ki azadsın. Yenə deyirəm azalacaqsa başqa səbəbdən azalacaq. Ola bilər azalsın, amma xərcləmək səbəbindən olmayacaq. Mütləq başqa səbəb tanılacaq. Xərcləyin, gücünüz çatən qədər az olsun, imkanınız nisbətində xərcləyin. Hətta deyir xurmanın yarısı ilə belə, yəni o varlılar o sadə deməsən, elə xurma bəsdir. Varlının amma kimin imkanı yoxdursa bir xurma ilə də. Biz xurma hissəsini eşidirik axı o sadə hamı gedir xurma alır, kərid yanır məscidin qapısında. Bir Bu qədər söz danışsan infaqdan, sədaqədən eşidim. Xurmanı tez eşidir, gəlir onu verir. Çünki hədisdə xurxurmanı deyib, o adam üçün ki, başqa heç nəyə imkanı yoxdur. Nə qədər xurma yedizdirəcəksən <laughs> cəmata. Ona görə də sədaqə bu ayda çox fəzilətlidir, çox üstündür. Əlindən gələn qədər başqalarına sədaqə verəsən. Hətta bunu da deyirlər ki, var dövlətiniz yoxdusa gülüşlə, təbəssümlə insanları şad eləyin. O da olmayanlara aidd var davət. Evet. Bu da belə. Fəhristə var ki, Allah cəhənnəm odunu haram edib bu ayda sədaqə verənlərə. Cəhənnəm odunu haram edir. Deməli 3 dənə ən çox bəyənilən əməl: oruc, istighfar və sədaqə. Gündəlik zikirlərdən biri də salavatdır. Bu ayda çox salavat deyin, çünki peyğəmbərinə aiddir. Salavat zikrini tez-tez deyin gün ərzində. Salavatın çox savabı var. Hədisdə var ki, bir bəndənin əməl tərəzisi yüngül gələr. Günaha savabından çox olar. Narahat olanda deyirlər gətirin salavatlarını. Nə qədər maşallah salavat demişik indiyə qədər. Gətirəllər salavatları qoyan kimi tərəzini ağırlaşdırar. Onun da öz səbəbi var. Niyə də demək istəmirəm. Niyə salavat bu qədər tərəzini ağırlaşdırır? Fikir verirsinizsə Şərbən ayının dualarına baxın, salavatla başlayır. Məfatihdə baxasınız görərsiz. Şəbaniyyə münacatı var. Onu hərdən bir oxuyun. Amma tərcüməsi ilə oxuyun ökmən. Siz Allah bu din dediklərimi yük hesab eləməyin. Şəbaniyyə münacatı da gözəldir. Oxuyun, görün Allahla necə danışırlar. Ləzzət alın. Oxuyun, ləzzət alın. O saat demincə hə boynuma yük qoyuldu. Ay Allah, gedim indi bu yox, belə yox duanı başlamamışdılar. Münacatı aç, tərcüməsinə bax, keyf elə, ləzzət eləsin sənə ki, gör adam Allah ilə necə danışır, necə münacat edir. Şəbaniyə münacatını da ay ərzində nə qədər istəsəsəz oxuyun. Və bu ayda bu bayramlar aiddir. Üçündə üçün İmam Hüseyn ağanın məvlududur, Həzrət Əbülfəz ağanın, İmam Səddizad əleyhissalamın. 15-i Şəban İmam Zaman əleyhissalamın məvlududur. Ondan əlavə həm İmam zamanının mövludu olmağına görə, həm də ümumiyyətlə Şəbən ayının 15-ci gecəsi bütün məzhəblərdə fəzilətli gecədir. Qədir gecəsindən sonra ən üstün gecə Şəbən ayının 15-ci gecəsidir ki, o da bu aydadır. Yəni çox gözəl bir aydır, mübarək bir aydır, bayram aydır. Gözəl əhval-ruhiyədə olaq. Qalbimiz şad olsun, sevinç içində olsun. Başqalarının qəmlərini dağıtmaqla sevinəy. Yarat, yarandığımıza görə, var olduğumuza görə sevinək. Mübarək Ramazan ayına, ilahi ziyafət ayına hazırlayaq, özümüzü hazırlayaq. Çünki çox e, gözəl fürsətlərdir ilərzində bizə verilir və Allahdan istirəm ki, bu ayın feyzindən bizi nəsib, nəsib eləməsin və bu fürsəti dəyərləndirməyi bizə qismət eləsin. Bir daha bu ayın gəlişi ilə sizi təbrik edirəm. Qarşıdan gələn mövludlar münasibəti ilə O əzəmətli şəxsiyyətlərin məvludları münasibəti ilə sizi təbrik edirəm. Allah bizi İmam Hüseyn əleyhissəlamdan, İmam Səddiq əleyhissəlamdan, Həzrət Əbülfəzadan, İmam Zaman əleyhissəlamdan ayrı salmasın inşallah. Allahumma inna nes'aluka wa nad'uka bismikal adimil a'zam, al-a'ziz al-jalil al-akram və bil Hüseyn ya Allah, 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 ya Allah. İllahi əllərimizi naumid qaytarma. Amin. Amin deyən dilləri lal öldürmə. Allahu ammîn. Dağışdamamış bizi qəbr evinə aparma. Amin. Xəstələrimizə şifa mərhəmmət elə. Amin. Ölənlərimizi qərirə rəhmətlə. Amin. Qalanlarımızı haqqə hidayət elə. Allahu. Bu Şəyban ayını bizə mübarək elə. İllahi bu ayın hər gününün, hər saatının feyzindən bizi məhrum eləmə. Amin. Bu ayda bizi oruç tutan, ibadət edən, istighfar edən bəndələrindən qərar ver. Amin.